Bəli, xoş gördük, hörmətli həmvətənlərimiz. Bugünlərdə görüş programı ilə sizin qulluğunuz diyoruz. Sayın Əhməd bəy Obalı bizimle olacaklar və iki qonağımız da olacaq. Birinci bölümdə Cavad bəy Rəncbər bizimle olacaklar. İkinci bölümdə də Mehdi bəy Nəimi olacaklar ki, İranda iqtisadi fəlakət haqqında söhbət eləyəcəyik. Məxsusən Güney Azərbaycanda da nələr baş verir iqtisadi vəziyyət. Amma birinci bölümümüzün mövzusu Güney Azərbaycanda öğrenci hərəkatından bir söhbət ediyoruz. O 16 Azərlər, o 57'də o mitinglər oldu, öğrenci günleri oldu, Şah rejimi bir gün öğrenci hərəkatını dəstəklədi, özünə istədi ki, bir təşəxxüs siyasi ictimai qazansın toplumun arasında. Bir tərəfdən hakimiyyət gəldi, öğrenci günün başqa bir gün adlandırdı, o günləri ki, ziddi emperialisti məğaziyə tutmuşdu. Amma bu arada o Güney Azərbaycanın özünün, millətinin, varlığının və onun gəncləri ki, illər boyu demokrasi yolunda çalışmışlar, onların sonralarda bir istəyi ortaya qoyuldu. O istək də milli istəkləri idi, ana dili idi və 9 may dünənlərdən söhbət ediyoruz. Dünənki gün Azərbaycan öğrenci günü adlandırılır. Nədəndir, səbəb nədir? Öğrenci hərəkatının nəxşi nədir bugünləri toplumun içində, siyasi hərəkətlərdə, Güney Azərbaycanın özünün varlığı və millətinin varlığını qorumaqda, fərhəngini, siyasi çanəzənilərdə, mərkəzlə dirənməkdə. Çünki biz bugünləri Güney Azərbaycan öğrenci hərəkatından danışanda bu 6-7 ay bundan qabaqki etirazlarda deyə bilirik ki, bu qadınlar öncülük elədiyi hərəkətlərdə də öğrencilerin nəxşi var idi. Tehranda, İsfahanda, mərkəzdə oturan öğrenciler öz söylemlerini ortaya koydular. Onlar çalışırdılar ki, İran danışçılığı alanında bəhs eləsinlər. Desinlər ki, İran öğrenciləri, İran danışçıları. Amma bir vaqeiyyət, bir real bir baxış əgər ortaya koyulsa, o da budur ki, Güney Azərbaycanın özünün gəncliyi vardı və özünün öğrenciləri vardı. Və o, caminin, toplumun dinamizmidir ki, deyə bilib ki, o gəncliyi gətirsin, yetirsin bu yerə ki, bugünləri Güney Azərbaycan öğrencilerin içində Azərbaycan naminə fəaliyyət eləyənlər vardır. Keçmişdə olubdur, məsbuq və sabiqədir. Amma arada bir məqtəyi olmuş olsa, zəiflik demeyin, bir suskunluq olub. Amma yenidən dirənmək, yenidən dirilməğinə nələr tələb olunur? Dünya məsaildir ki, mən tik vuruyam həmvətənlərin zehninə ki, bu məsələlərin hamısını eləyə biləcəyik ki, təbiətən eləyə bilməyəcəyik ki, 45 dəqiqənin ərzində söhbət eləyə. Amma mən həm Əhməd bəyə bir zəmini zehni fərahəm eləyim, həm də qonağımıza ki, alan böyükdür. Öğrenci hərəkatı dünyanın hər tərəfində görmüşük ki, hətta siyasi 15-lərə, siyasi hərəkətlərə təsir bıraxıblar. Hətta siyasi stratejilərdə təsir güzar olublar. O yüzden ki, bir deyərlər, qolu öğrenciliğin danış nəndi, danış deyəndə nə ki, o birisi insanların danışı yoxdur. Yəni, sistematik, akademik bir çərfənin içində fəaliyyət edirlər və İran kimi ölkədə keçər demokrasi yoxdur, diktatorluqdur. Təbiətən hər şey siyasidir, öğrenciler de siyasidir və Güney Azərbaycan öğrenciləri 57'den qabaqda böyük bir mirasları vardı. Amma təəssüflə diskurs bəzən naməfhum olanda ya düz olmayanda ya bəzən Azərbaycanın mənafiyi orada göz qabağında olmayanda faciə deməyən niru itirmə oluyor. O yüzden çox sevindiricidir ki, bugünləri belə bir mövzunu biz seçmişik ki, bunun üstündə ətraflı söhbət eləyək ki, Güney Azərbaycanın gəncliyinin həm varlığından söhbət eləyəcəyik, həm də son günlərdə hərəkətlərə başlanılıbdır, namələr yazılı, Kanal Teleqrami Abbaslı sahibi də mən bir tədad məsələlər oxuydum, yəni bəyaniyələri vardı. Çalışacağım ki, verilişin gedişatında onu da dilə gətirən, oxuyan və qonağımız da qoşulacaq, bizimlə olacaqlar. Əhməd bəy, mən çalışdım ki, nə geniş, hər tərəfli məsələyə bir baxam ki, zəmin olsun bəhsimizdə. Xoş gördük sizi, mikrofon sizlə öğrenci hərəkatının əhəmiyyətindən işləyək sizdən və sonra qonağımız da gələcək tarixindən Azərbaycanda o porsiyonlama məsələsidir. Siz də istərsiniz, işarə edərsiniz. Buyurun, mikrofon sizlə. Məhbub bəy, mən sizə, həm vətənlərimizə salam ərz eləyim. Ve siz dünyanın her bütün ülkelerinde, her camiyada, toplumda öğrenci veya danışçı, bu Şimali Azerbaycan'da tələbə deyilir, tələbə yani yüksek demek məktəbə gedən kəsim. Bu kəsim çok çok önemlidir. Çünkü əvvəla, her şeyden əvvəl, öğrenciler veya tələbələr
her toplumun geleceğidir. İkinci enerjili ve aydın ziyalı kesimidir. Qorxmaz, üçüncü qorxmaz ve geri gelende siyasi gedişatlara çok tez, operativ təsir eləyən bir gücdür. Bu baxımdan öğrenci hərəkatı veya öğrencilerin pozisyonu veya tutumu camiədə, toplumda, ümumiyyətlə dünyada önəmlidir. Mən yadımdadır ki, İranda şah dövründə, əlbəttə mən biraz ümumi deyim, öğrenci, Güney Azərbaycan öğrenci hərəkatının tarixçəsini bəlkə hörmətli Cavad bəy Rəncbər bizə danışsın, çünki o öğrenci saytının da məsuludur. Ancaq indi texniki problemə görə deyəsən biraz çətinlik çəkirik onunla əlaqə yaratmağa. Mən şah dövrünün axırlarında Xümeyninin gəlmədən əvvəl gəlməsində olan o etirazlarda mən də yeni yetmə və ya orta məktəb oxuyan kimi, orta məktəb məhəssili və ya şagirdi kimi iştirak edirdim. Və o zaman biz həmişə istər biz, mənim kimi yeni yetmələr, istər biraz daha deyək 30-dan 35-dən yuxarı yaşlılar, bizlər həmişə gözümüz dikmişdik ki, bu etirazlarda qoşulan, məsələn, danışçılar ya öğrencilerin fikri nədir? Məsələn, Təbrizdə öğrenci hərəkatı şah zamanı, Tehranda öğrenci hərəkatı ümumiyyətlə bizim üçün çox-çox mühüm idi ki, onların həm siyasi fikrini almaq istəyirdik, öyrənirdik onlardan, həm onlardan enerji alırdıq. Mən məsələn, Meşkində, Ərdəbildə tanıdığım öğrencilerden biz ders alırdıq o zaman. Tehranda bir iki dəfə mən etirazlarda iştirak elədim o zaman. Tehrandakı öğrenciler tanımırdım diye bilmirdim. Ama zənn edirdim ki, 20-25 yaşında olanlar məmulən o zaman, məmulən savadlılar, öğrenci idilər, tələb idilər. Bu baxımdan öğrenci hərəkatı necə ki keçmiş, yəni şahın yıxılmasında böyük rol oynadı. Xümeyni rejiminin gəldiyindən sonra da toplumun siyasi görüşünün, toplumun siyasi gələcəyinə təsir edən ən mühüm kəsimdir. Ancaq Güney Azərbaycan öğrenci hərəkatı isə üçün hörmətli Cavad bəy Rəncbər bizə qoşula bildilər. Bəlkə biz ondan eşidək Güney Azərbaycan öğrenci hərəkatının durumu necədir, tarixçəsi və s. Təşəkkür edirəm Əhməd bəy. Xoş gördük Cavad bəy Rəncbər bizimlədilər. Bəzən bilməyəm, efirdə mən görəndə arxada ya millətimiz görməyirlər, yəni televiziyada o üzləndi. Salamlayam mən də Cavad bəyə. Cavad bəy, xoş gördük. Sizin söhbətləriniz olacaq. Biz çox eşidəcəyik sizdən. Çünki saytınızın, sitinizin də adı öğrencidir. Mütməndən özünüz də öğrenci olubsuz. Və Azərbaycan... Elə indi də öğrencidirlər. İndi də öğrencisiniz. Təbiətən insanlar ölənə qədər öğrencidirlər. Əcəb üzərlə belə baxsın. Öyle, həqiqətən. Mən bilən Cavad bəy, siz hələ də universitetdə öğrencisiniz. PhD üzərə, ya hər halda öğrencidir. Buyurun. Bəli, Cavad bəydən eşidəcə yox. Cavad bəy, biz dünənləri, yəni 9 may Güney Azərbaycanda öğrenci günü adına qeyd olunur. O yüzden əvvəl öğrenci hərəkatına, öğrenci pozisiyonunda ya olduğu yerdə bir danışçı kimi toplumda Güney Azərbaycanda, Təbrizdə, mühəqqiqdən tutaq danışqalarımızdan, Ərdəbildə faal danışqalardan, Milli Hərəkətdə, Təbriz danışqalarından tutaq, sonra Pəyamurlardan tutaq. Öğrenci hərəkatı nə deməkdir? Öğrenci hərəkatı necə tərif eləyə bilirik? Əslən, alanı nədir? Hansı fəzadə eləyə bilər, təsir bıraxa? Və Güney Azərbaycan məsələsində də qeyd edəcəyik. Buyurun. Məhmud bəy, sizi xoş gördük. Aynı anda Əhməd bəy də xoş gördük. Bütün Eyli, Buzeyli, bütün Azərbaycan Türk millətini buradan salamlayıram. Sağ olun ki, onu mənim üçün ayırdığınız üçün. Mən sevinərəm ki, ilk öncə bir dünən dedik də, 19 Ordu Beheşt adlanır. Güney Azərbaycan Öğrenci Günü, tam tərsinə ki, İranda Öğrenci Günü Azər ayında adlanır və hükuməti bir tarix verilibdir ona. Onun tərsinə Güney Azərbaycanda
19 Ordu Behişt adlanır ve bunun mahiyeti fərqlidir. Orada o tarih tam hükümeti bir tarih olduğu için burada bizim tarihimiz tam bir üsyan ve itirazı bir tarihdir. Milletsel bir tarihdir. Yani milletimiz o günü öğrenciler o gün milletimizin hak sesi olmaya çalışırlar. Ben isterim kısaca bir o gün ne ittifak düşüb, ne olup ne olmayıp ona göre bir kırda bir olay için ben danışmış olan bahsedeyim. Çok güzeldi. Çok güzeldi ki onun tarixinden işare eləyək. Bəzən deyirlər ki, sənəti tikrar deyirlər. Biz Azərbaycanlıların öğrenci günündə o böhlüğə, yani siz işare eləyəcəksiniz, söhbət eləyəcəyik. Məsələ vardı ki, onu danışmayanda, tarixi yaddan çıxardanda bəzən gələcəyə de adam eləyə bilmək addımı. O yüzden eşidək sizdən, mikrofon sizdədir. Mən de kulağım sizdədir. Bizim məsələn öğrenci hərəkatımızda en önemli rol oynayan insanlardan birisi Profesör Zeytabi'dir. Profesör Zeytabi Güney Azerbaycan'ın tarihini yeniden canlandıran bir insandır. Yani bizim büyüklerimiz, ziyalılarımız bizi tarihinizi öğrenin. Özümüz istediğimiz kimin gerçek tarihi. Başkalarının yazdığı tarihi yok. Özümüz öz tarihimizi tekrardan yazmalıyız. O yüzden belki ki bunun bir yeniliği ola izleyicilerimize ve seve de bunu eşitler ve dinleyelim. 1374-cü il Ordu Behişt ayının 19-cu gününə qədir. İran İslam Cumhuriyyəti adına şovinisti düşünceleri yaygınlaştıran Sidav Simanın araştırma mərkəzinin sorgulama formularında Türklərə aparılan həqarətə dayanabilməyən Güney Azərbaycanlı öğrenciler etirazı bildirişler yayır. Protestolar və sloganlara başlayır. Bugün bir daha da kutluyorum. Gerçekten bugünü kutluyorum. Öğrenci hareketi adına, bir öğrenci olarak, Güney Azerbaycan öğrencisi olarak kutluyorum. Ama sorsanız bu sorular ne olabilir? İran rejimi Sidasima anketinde sorulan sorular bunlardı. Sorulara siz bakın, soruların ne kadar faşisti, ne kadar rasisti bir mahiyet taşıdığını biz gerçekten baktığımızda çok utanç verici bir sorulardı. Bir insana karşı, bir kimliğe karşı, bir millete karşı böyle bir sorular sorulabilir mi? Yok, sorulmaz. Ama bu resmi bir organdan, Sidav simasından seslenir bu sorular. Deyir ki, bir gün evlenme isterseniz ise bir Türk'le evlenirsiniz mi? Ayıp bir soru. İkinci soruda soruşur. Deyir, bir kızınız varsa onu bir Türk kişiyle evlendirmeye razı olursunuz mu? Üçüncü soru, Aşura ve Tasua'ya geydir. Bilirsiniz de yani Şubiye mektəbində düzdü bunlar vardı ama bizimki gerçekten Aşura Tasua'daki vardı. Milletimiz onu farklı bir alanlarda geçirirler. Aşura ve Tasua məcalisinde diye Türklerin dəstəsinə katılmak istersiniz mi? Ev alıp veya kiralamak istediğinizde konşuluğunuzda diye bir Türk varsa onların törenlerine veya şölenlerinde iştirak etmek istersiniz mi? Yani soruşur diye sen onun ölüsü bile olsa ölüsüne gidersen ya toyu olursa toyuna çağırırsa sen toyuna gidersen mi? Başka bir soru da sorur. Diye bir Türk'le bir otakta işbirliği aparmak istersiniz mi? Yani çok ayıp bir soru. Sen bütün idarelerde, bütün devleti organlarda sen olabilir orada bir Türk de ola. Hatta Tehran'ın özünde de çoğunlukla biz biliriz da %50'nin üstü böyle Türk sayılı. Ve %52 bugün Türk'den, Türk'ü deyip danışırlar. Onun üstü belki ki %30, %20'si de onların asimile ve elini olan Türklerimizde. Çoxuyla ben öğrenci olduğumda bile karşılaşırdım. Adamın soyadına bakırdım, görürdüm ki yazı, soyad adamın beyleridir. Bigleri de, bigleri yazılır, beyleri okunur. Soyadı bile beyleridir. Soruşluğunda deyirdi ki, hə, bir zaman atamız, babamız ya Ərdəbildən gəlib, ya Muğandan gəlib, ya Xoydan gəlib, ya Astaradan, ya başqa bir yerdən. Ancaq bu soyu Türk olduğu üçün elə bir oyun gətirmiş ki, bunu asimilə və elinə etmiş və bu adam artıq öz Türklüyünü belə dilə gətirməyə çəkinirdi. İndi burada yenə, baxın, bu elinasyon və asimilasyon siyasətləri, əritmə siyasətlərinin dərinliyinin şahidi olmuşuq biz buralarda. İş ortamında deyirsən bir Türk'le bir odada çalışmak istersen mi?
Niye çalışmak istemezsin ki? Bir insan bir insandan necə çəkilə bilər? Bu siz baxın, bax Bərdədarı əsrində belə-belə bir şeylər olunmuydu. Sən necə eləyə bilərsən 20-ci əsrdə, 21-ci əsrə daxil olmuş o artıq deyə, sən bunu necə eləyə bilərdin ki bu soruları sormuş olasan? Deyir ki, çoxunluqla Türk olan məhəllələrdə ev kiralamaq ya ev almaq istərsən mi? Bir Türk'ü evinize qonaq çağırıp veya ailevi getkər etmək istərsəniz mi? İstəyir misiniz? Bu şovunista anketin sonunda Güney Azərbaycan Türk öğrenciler İran adından coğrafyanın fərqli şəhərlərində olan universitelerdə etiraza başlayır. İran rejiminin rasisti ve şovunisti siyasetlerini sloganlar ve etirazları canlandırır. Ancaq bilirsiniz de orada o baskı kuvvetleri, o emniyeti kuvvetleri belə bir şeyler çok şiddetli karşılayanlar. O yüzden tökülürler emniyeti kuvvetleri, Azerbaycan öğrencilerini, öncülerini, önde gedenleri, öz bilirsiniz. Artık bu insanlar gelecekte Azerbaycan'ın ziyalılarıdırlar. Belki ki bugün yine de vardılar. Bugün benim o gün döyülen dostlarım vardılar belə. Bugün Azerbaycan'ın gerçekten ziyalılarıdırlar. İran rejimi bunları şiddetle döyür, tutuklamaya başlayır. Bu etirazlar yine de dayanmır. Ta ne olur? Güney Azerbaycan öğrencisi bunları geri attım oturmaya. Geri attım atmaya mahkum edilir. Deyirsən geri attım atatsan bu qeydir yine de İran'ın yine de bu şeyi var. Araştıracağız. Xarici güclər yazıb bunu. Ne xarici gücü? Sənin Sidalı Simanlı hangi xarici güc vardı ki bunu yazar? Yine sen bağlayırsan İsrail'e mi? Yine de Amerika'ya mı bağlayırsan? Yine de Ərəbistan'a bağlayırsan? Yine de mi Azerbaycan'a, Türkiye'ye bağlayırsan? Doymadın mı sen bu eski siyasetlerinden? Deyir, xarici amillerdir. Xarici amillere bağlayır ve o günden bugüne de sözün verir. O anketlerde o soruları yazanları, soruların tərrahını milletimize açıklayacak da adını ve açıklamır. Güney Azerbaycan öğrencileri o gün o zulüm günlerinde şovinizmin baskıları altında işgalda olan vətənimizin Azerbaycanın haq səsini səsləyirlər, dünyayı çatdırmağa çalışırlar. O gün öğrenciler artık bu slogan o günün sloganıdır. Haray haray mən Türkəm sloganı o gününkü onun bayraqları yani Güney Azerbaycan'da məncə o sloganın bayraqları və milliyetçiliğin bayraqları öğrencimizdir. O öğrencimizden Milli Hərəkətə miras kalan bir şeydir. O belki ondan önce de Babək qalasında səslənmişdi, belki ki başka bir yerlerde de səslənmişdi. Bizim yaşımız ona çatmır. Ama bu sloganı ve bu səsi, Kür səsiyle öğrencimiz səsləndi. Haray haray mən Türkəm. Neçə neçə vətənimizin igidi o protestolara qurban getdi, neçə neçəsi dostatlandı, neçə düşünürlər ki, təhsil imkanları almaqdan belə məhrum oldu, sonra ulduzlu öğrenciler oldular, daha bir daha da nə deyərlər, təhsil belə ala bilmədilər. Vardı bugün yaxın dostlarımızdan, elə Ərdəbilin özündə, Muğanın özündə, sizin yaşadığınız bölgələrdə o dostlarımız var, siz də yaxşı bilirsiniz, mən də yaxşı bilirəm, bəlkə ki adlarını çəkmək. Bizden ki yurt dışında yaşayırıq gözəl olmuyor ama onlar bütün hayatlarını koydular bu yola. Bu günleri yüksek lisansdan öğrenci ulduzlu oldu. Daha artık iş imkanı dövlət organlarında hatta iş imkanı dövlət organlarında deyim. Ya mesela sen fərz etkinə bir bələdiyyədə, bir şirkətdə, bir her yerde bu adam istihdam belə ola bilmədi və məcbur qaldı neyniyə? Baxın ya Azərbaycandan köç edə gedə başqa yerlərdə sürgün halında yaşaya. Çünki Azərbaycanda yarattığı sənin iş imkanların belə məlumdur nə vəziyyətdə. O gün iki öğrencilerimiz bu haq yolda qurban getməsəydilər məncə. Bugün Azərbaycan Milli Hərəkəti bilim yurdlarımızda birinci siyasi cəryan olaraq tanınmazdı. Biz bunu bugün görürük, yaxından şahidik. Azərbaycan universitelerinde, bilim yurdlarında ne kadar Fars ceryanları, bakın siz ne kadar İran şehri ceryanları yayılırlar, ferahan verirler, filan kez gelecekti, onun kabağını koşarak gidin. Bakın Güney Azerbaycan bilim yurdularında sadece Azerbaycanlı öğrenciler yoktu. Bilir ki
Fars bölgelerinden de orada okuyan öğrencilerimiz var ve başka milliyetlerden de orada okuyan öğrencilerimiz var. Ve onlara Fars şovinizmine maraqlı olan öğrencilerimiz Sabah Bey, maraqlıdır, siz gözəl məlumat oxundunuz. Bu çox gözə çarpandır ki, mərkəzdə yaşayan, yəni hələ bəzən Azərbaycanın tarixi torpaqlarından da qıraqda, hətta Şiraz olsun, İsfahan olsun, Tehran olsun, Tehran məxsusən çox önəmlidir mərkəzdə. Bizim öğrenciler bu xətt-i müqəddəm deyirlər, bir bəzən başda ya fikir, düşüncə. O yüzden Tehran'ın özündə öğrenci hərəkatı daha artıq gücün göstərdi. O yüzden siz bunu necə dəyərləndirirsiniz? Doğrudur. Mən sayı olarak da, nüfus olarak da deyirəm ki, Tehran istər istəməz biriləri Azərbaycan torpağı hesablar da, hesablamaz da, nə olursa olsun, biz ona baxmayaraq orada bizim sürgün edilib yaşayan millətimiz vardı. Və orada əgər bugün bizim nüfusumuz %50 isə, kəsinlikle %50 də bunun Tehran Üniversitələrində, Tehran Bilim Yurtlarında oxuyan öğrencilerimiz var. Və bunu da nəzərə alaraq, rütbə baxımından, keyfiyyət baxımından Tehran Bilim Yurtlarını kazanmaq daha da zor sayılır. Bu, siz düşünün ki, Urmu Üniversitesinde, Urmu Bilim Yurdunda oxuyasan, Təbrizdə mi oxuyasan, Şərifdə mi oxuyasan, Tehran Üniversitesinde mi oxuyasan? Bizim daha zəki, daha bilgili öğrencilerimiz oradaydı və gözəli də burada hatta bizim ən zəki, bilgili, öncül öğrencilerimiz oradan bu hərəkəti başlattılar və devamı da yine Azerbaycan şehirlerine de bu hareket gelip çatdı. Huzur bakabilirim ben mesela. Çok sağ olun. Ahmet Bey, Azerbaycan öğrenci hərəkatı gününden danışanda bunun siyasi gelirleri vardı. Çünkü Azerbaycan adı üstündədir. Azerbaycan hərəkatı, Azerbaycan milli hərəkatı, Azerbaycan nə yaxşı olar, qadın hərəkatı, çevrə hərəkatı və Azərbaycan öğrenci hərəkatı. Amma Azərbaycan öğrenci hərəkatı Azərbaycan mahiyyətli mərkəzdə elamı mövcudiyyət eləməvi, yəni hərəkət olaraq, danışıq olaraq. Bunun başlangıcı sizcə bir faşisti baxışa mərkəzdə yox deməklədir, ya başqa amillər də burada dəxildilər? Əlbəttə ki, yaxşı sualdır. Yəni, əminəm ki, hörmətli Cavad bəy bunun cavabını daha da yaxşı deyə bilər. Ancaq mənim fikrimdə budur ki, ümumiyyətlə, bu öğrenci hərəkatı, İranda öğrenci hərəkatı Azər ayın 16-sı, yəni dekabrın, demək, 15-i olmalıdır, səhv eləmirəmsə. 17-si, 16-sı, bu o dövrlərdə, yəni bu şəmsi, tarixlə, miladi tarixi qatanda bu 621-i vur, yəni çox əsiyyət çəkirik günləri dəqiqli deyəndə. Nədən azərbaycanlılar dekabr ayından öğrenci hərəkatı gününü azərbaycanlılar üçün gətirdilər may ayına? Ona görə ki, nə zamana qədər ki, Tehranda öğrenciler etiraz edildiler. Azərbaycanlılar da, farslar etiraz edildiğində azərbaycanlılar da ona qoşulurdu. Təbriz, Urmiya, Zəngan'da veya Azerbaycan şehirlerinde. Ancak Azerbaycanlılar etiraz edildiğinde Fars şehirleri koşulmadı Azerbaycan öğrencilerine. Onun için de hak olarak Azerbaycan öğrenciler dediler ki, madem siz bize koşulmuşsunuz, şimdi biz günümüzü değiştiririk. Azerbaycanlılar ordu 5 ayında etiraza başladılar, Farslar koşulmadı. Koşulmayan da o günden sonra Azerbaycanlılar öğrenci gününü veya tələbe gününü Ordu 5 ayına, yəni may ayına keçirdilər və bu bizim üçün əslində baxsaq bu Azərbaycan, müasir Azərbaycan hərəkatının tarixində yeni bir dönəm. Çünki bizim elitlərimiz, gənclərimiz özlərini fakt olaraq farslardan ayırmağa məcbur oldular və elan etdilər bunu. Yəni bu elə İranın bu ki indi parçalanma prosesi gedir. Bu ilə farsların özlərinin günahı idi ki, öğrenciləri də bizə qoşulanda istifadə üçün biz istəyirdilər yanlarında. Biz istifadə verəndə yaxşıydıq, bizə dəstək lazım olanda onlar gəlmədilər, biz onlardan ayrılıb öz günümüzü elan edəndə deyirlər siz pantürksüz. Yəni bu əslində Azərbaycan hərəkatında yeni bir dönəmdir. Ancaq bu yeni dönəmin biz həmişə
insanın deyir haqlının haqqını vermək lazım. Azərbaycan müasir hərəkatının atası sözsüz və şübhəsiz heç kəs Zehtabı qədər zəhmət çəkməyibdir. Professor Doktor Zehtabı Azərbaycan hərəkatının hər bir bölümünə baxsaq, onun başlanğıcı Zehtabı ilə başlayıbdır. Öğrenci hərəkatı, Babək qalasına hərəkat, təşkilatlanma, Türk kültürünün geniş miqyasda yayılması, Azərbaycan tarixinin, Türklərin tarixinin İranda yayılması, bunların hamısını Profesör Zehtabı eləyibdir. Onun üçün de Azərbaycan öğrenci hərəkatı da Zehtabının o nüfuzunun, Zehtabının təsirinin altında özünü Farsdan ayırdı. Ve bunun üçün de biz Azərbaycan öğrenci hərəkatı, əgər səhv eləyirəmsə, yəqin ki, mən bildiyimi deyirəm, yəqin Cavad bəy düzəliş versin, ancaq mən səhv eləmirəmsə, Azərbaycan öğrenci hərəkatı özü də belə, o Azərbaycan öğrenci hərəkatının günü də Zehtabiyə minnətdardır. Buyurun. Təşəkkür edirəm Məhəmməd bəy. Təbiətən Azərbaycanın böyük şəxsiyyəti. Yəni üzr istəyirəm Məhbub bəy. Mən bilirəm ki Cavad bəyin vaxtı azdır. Ona görə qısa kəsdim Cavad bəydən eşidək, amma buyurun. Çox sağ olun. Eşidək Cavad bəydən. Cavad bəy, bugünkü durumdan söhbət edək. Gündəm məsələlərdən yox. Bu 3-4 ilin ərzində məxsusən bu etirazlar oldu, sloganlar oldu, çox olubdu. Yəni biz deydən tuta bilirik. İran rejimi getdikcə çürüməyə doğru gedi və hakimiyyətin öz içində uçurum vardı. Başqa millətlər öz söyləmlərini ortaya qoyurlar. Bəzən çox belə diribaş olurlar, bəzən susqunluq olur. Amma bir şey ki, vaqiyyətdir, odur ki, millətlər bütünlüğünde bütün şaxələrdə, bütün qollarda öz varlıqlarını tələb edirlər. Məxsusən Azərbaycan milləti ki, dövlət təşkil verib, dövlətin əlindən alıblar, torpağı işğal altındadır, desuq əgər daha doğrusu. O yüzden bugünkü öğrenci hərəkatını siz nə durumda görürsünüz? Bir, Əhməd bəyin sözündən əlbəttə mən alıyama, siz dediyi öğrencisiniz. Bir öğrenci baxışı kimi, bir öğrenci saytı var uzdur. Və bir Güneydi kimi. O yüzden eşidək sizden ki, bu vəziyyətdə Güney Azərbaycanın öğrencilerinin potansiyelinden nə deyə bilirik, nə danışa bilirik, hansı işler görünür, hansı durum necədir? Siz necə tərif edirsiniz? Buyurun. Mehmet Bey çok değerli açıkladı dediğin kimi. Azərbaycan öğrenci hərəkatının sadəcə atası deyə adlandırılmaz. Azərbaycan Milli Hərəkatının belə atası deyərək adlandırıla bilər Profesör Zehtabı. Çox sağ olsun. Mən bilirəm ki, onun uca ruhu Azərbaycanın bağımsızlığında başqa liderlərimiz kimin sabalana qədər gələcəkdir, bizim də yol bir olacaqdır Özgürlük Bayramında. Öğrenci hərəkatımız 74-cü ildən bahs etdik təbii ki. Əhməd bəy də gözəl vurguladı. Yol hardan ayrıldı? Artıq mərkəzə güvən qalmadı. Fars mehverli sistemden Güney Azerbaycan öğrencisi özünü üzdü. Artık ona kurban gitmiş bir Fars mehverli bir sisteme kurban gitmiş bir öğrencimiz vardı. Artık o gün onu görenden sonra, o ihanetleri gördüğünden sonra, o baskıları gördüğünden sonra benim yolum bundan farklıdır dedi. Yolum farklıdır. Sen başlayıp araştırma yapacaksan o günden sonra. Daha neler olur? Daha nelerlere geldiğinde bu Azerbaycan merkezli bir sistem yarandı. Güney Azerbaycan merkezli bir düşünce sistemi yarandı. Yine de onun məncə esas temelini Azerbaycan öğrencisi koyabilir. Çünkü dediğimiz gibi Azerbaycan öğrencisi önde gedendi. Daha okumuş birisidir, okumuş bir kişidir. Okuyur, bilgilenir, her gün maraqlanır. Ve bunun sonucu siz bugünleri Güney Azerbaycan bilim yurdularında neler baş verir biz baktığımızda bakın dergiler Türkçe adlı dergilerin adlarını saymakla bile bitmez. Sen artık ne bileyim de indi bilirsiniz de siz bunu indi artık bir kentlere kadar getirdiler Peyamnur bilim yurdu koydular. Siz o kentlerdeki Peyamnurlara bile baksanız orada olan öğrencilerimiz bile artık Türkçe dergiler çıkardılar.
Öğrenci bugün Azerbaycan'ın bütün dertleriyle ilgilenir, dertleriyle alakalanır. Bunun söylemi çok netti, çok açıktı. Bunu biz gördük, buna biz şahit de verdik. Söylem çok açık ve netti. Azadlık, adalet, milli hükümet diyerek bugün öğrencimiz bağırmaktadır ve bu sloganı gerçekleşmeye kadar da seslendirecek. Sabah Bey, ben bir sual soruşup sizden, yani fikirler paylaşılsın. Çünkü mühim meseledir. Vakti öğrenci hərəkatından söhbət ediyor. O öğrencilerin çoxları müəllif oluyorlar. Öğrencilerin çoxları mütərcim oluyorlar. O öğrencilerin çoxları Azərbaycanda siyasetçi oluyorlar. Başka ülkelere köçəndən de sonra ne yaxşıdır ki Azərbaycan sevdasıyla yaşayırlar. Ama bir termin vardı. Her zaman deyirlər ki, öğrenci hərəkatı ya sinfi hərəkatlar paydar olmaz, gəlirlər, gedirlər, böyük stratejidir, deyə bilməz, qatqıları olar, amma təyin konanda ola bilməzlər. Güney Azərbaycanda ya bütün milli hərəkatlərdə görürük ki, öğrenci hərəkatı fərqli olur. Çünkü öğrenci, orada bir öğrencidir, bir sinfi, deyə bilirlər, iqtisad siyasi edirlər, bir özünlə kariyer karakterdir. Şey, yəni onun işi orada öğrencidir, 8 il bitəndən sonra təzədən gəlir toplumun içinə. Amma Güney Azərbaycan öğrenci hərəkatı ya Güney Azərbaycana yönəli, ya Güney Azərbaycan mərkəzi öğrenci hərəkatı, öğrenci orada bir milli düşüncə də formalaşır, öz həqqaniyyətinə peyabarı, toplumun içində iqtisadi təbizlərə peyabarı. Ondan sonra da öğrencilikdən sonra bu bir, deyə bilirlər, çox belə aktiv bir şəxsiyyət kimi, bir milli faal kimi hansı alanda olsa, o tiki onun zehninə öğrencilikdə dəyibdir, da ondan pozulmuyor. O səyyal olur, gəzək toplumun arasında. O yüzden Güney Azərbaycanda bu sinfi fəaliyyətlər ki, deyirlər, ya sinif deyəndə öğrenciler de bir sinflər, fərqlidir Azərbaycanda. Azərbaycanda öğrenci hərəkatının böyük ilgiliği vardı Azərbaycançılıq məqbuləsində, Azərbaycançılıq düşüncəsi ilə, rəf təbizlə, ayrı seçkiliklə, mübarizə ilə, iqtisadi ayrı seçkiliklə. O yüzden siz bunu necə dəyərləndirirsiniz? Yəni, bir mövcudiyyətdən söhbət edilir ki, varlığın hala devam etdirir başqa səviyyələrdə, başqa yollarda. Buyurun. Doğrudur. Biz hər nədə, istəsək, baxın, bir binanı istərsəniz, alasınız. Siz o binada ilk oranın təməli necə qoyulub, onu araşdıracaqsınız. Azərbaycan öğrenci hərəkatının təməli də milli düşüncə əsasında qoyulub. Bu fərq burada hasıl olur. Yani siz düşünün, baxın, Əncümən İslami Danışduyan deyil ki, bu bitdikdən sonra oradan ayrılsın, qopsun, gəlsin artıq öz istədiyi sahədə çalışsın, ya bir yerdə öğretmen olsun, ya bir idarədə bir görevli olsun, ya bazarçı olsun, ya hər nə mənə. Bunun fikri, təməl düşüncəsi millilik əsasında qoyulduğunda bizdə millilik düşüncəsi tam fərqlidir. Bizdə tədafi haləti var. Biz özümüzü qorumaq üçün, öz millətimizi qorumaq üçün o cibhəyə girmişik. Yəni baskı olaraq deyil ki, biz öz kimliyimizi başqalarından üstün tutmamışıq ki, biz başqalarını. Biz əzilmək qabağında ona görə o qalibə girmişik. Onu bizim öğrencimiz yaşayıb. O yaşadığı üçün de bunun iliklərinə işlədiyi üçün de o onu hayatta onu da bilməz. Mən çox calibdir, Türkiyədə başqa dostlarla da, məsələn 2000 illərində buraya gəlib öğrenci olan dostlarla danışırdım. İnsanlar bugün doktoralarını bitiriblər, öğretim görevlisi olublar. Yenə də Azərbaycancılıqdan və o idadan, o düşüncədən, o təmiz yoldan ayrı düşməyiblər. 23 il, 24 il geçib. Profesör Zehtabinin şahidi olanlar bu günləri Türkiyədə öğretim görevlisi olanlar belə o yoldan ayrı düşmürlər. Onun təməl düşüncəsinin doğru düzgün atıldığı üçündür məncə. Təməl düşüncəsi milli düşüncə olduğu üçün, Azərbaycançı düşüncə olduğu üçün ayrı düşə bilməzsin. Çox sağ olun, Cavad bəy. Əhməd bəy, biz bugünkü durumdan söhbət edəndə dedim, çatışmamazlıqlar ola bilər və təbiətən biz de çalışaq bəzən o çatışmazlıq yerlere barmaq koyaq. Dərin hal ki, bizim çox varlığımız güclüdür. O yüzden ki, elə o öğrenciler ki, Cavad bəy işarə elədilər, düz buyurlar söhbətlərində. Əksəriyyəti danışqayı fəzada milli hərəkətlə tanış olurlar. Amma o bırakılmıyor, o deyil. O maddə şeklini dəyişər, başqa formalarda eləyə bilir, o siyasi həyatı, o düşüncəsini yürütsün, ola bilər.
Öğrenci şəklində ola bilər, ustad danışqan olsun, işçi olsun, formen olsun, teknisyen olsun, siyasetçi olsun. Amma mən öğrenci hərəkatının əhəmiyyətindən fikir eləyəm ki, vaxtımız qədər eləyə bildik, söhbət eləyək. Amma gələcəkdə də bir rəhnimun deməyək, amma o çatışmamazlıqlar nə ola bilər ki, adam gələcəyə söhbət eləyəndə, asib kinası eləyəndə hansı müştələri eləyə bilər işarə eləyə, hansı çatışmamazlıqları eləyə bilər işarə eləyə, ya hansı tedadda nəticə geri ala bilirik da, bəzən ola bilər bəzi islah tələb qollar yarandı Azərbaycandakı demokrasi adı altında çox gözəl bir şüardır, amma bir millətin varlığını sual altına aparmaq siyasi bir prosesin içində onların qəsd idi. Deməyəm allanmaq, siyasi de, yolda bəzən etimad vardı, bəzən eksperiment vardı, bəzən təcrübə vardı, bəzən koalisyon vardı. Amma Güney Azərbaycanın öğrencileri, o cür ki Cavad Məhəmməd söhbətlərindən başa düşdüm, o bəndə naf deyirlər, göbəyin mərkəzdə olan o söyləmdən, o ay İran azad, ay demokrasi, ay islahat gələcək, xatəmi gələcək, yaşı hərəkatı gələcək. Belə bir fəzadan özün ayırıbdır. Ona görə ayrandan sonra da əgər ayırıbdır, nələr gələcəkdə etmək lazımdır, hansı yollar açıqdır, nə işlər görmək lazımdır və sizdən bu sualı soruşmaq o yüzdəndir ki, hətta qəlli budur ki, 20 ildir ki, öğrenci hərəkətlərin, biz deyəndə mən bu 4 ildir, amma 18 ildir sizdə puşeş veribsiniz, o yüzdən önəmlidir. Buyurun, eşirək sizdən əhəmət. Mən təşəkkür edirəm sualınızdan, amma tüm Cavad bəyin vaxtı qutarır, bilirəm onun ayrı bir iclasa gedəcəkdi, biz vaxtından aldıq. Əgər Cavad bəyin son sözlərini varsa eşidək, sonra mən devam edin. Cavad Bey, siz buyurun. Sözden sonra ayrılabilirsiniz. Teşekkür ederim. Çok sağ olun. Mənə ayırdığınız bu vaxt için Əhməd Bey, değer verdiniz. Her zaman öğrenciye Məhbub Bey dediği kimi de 18 yıl davetleriniz için sizlere minnettarıq. 18 ildi sadece milletimizin yanında değil, öğrencimizin de yanındasınız ve bunun için sizlerle gurur duyurum. Məncə bundan sonrası mənim istəyim və öyrəncinin istəyi budur. Daha artıq bundan sonra araşdırma mərkəzlərinə daha artıq dəyər verməliyik. Millətimizə suna biləcəyimiz bir modellər olmalıdır. Yəni biz artıq şuardan icraiyyata keçməmiz lazımdır və onu da bilirsiniz ki, yenə də öyrəncilərimiz və bugün üniversitede olan öğretmenlerimiz, öğretim görevlilerimiz yapacaktı. Ben yine de tek bir tek milletimizden bu işe gönüllü girenlerden isteyen budur ki, bu öğrencilere bir desteğe versinler, bu araştırma merkezleri yaransın ve bundan sonra milletimize sunulacak bir modeller olsun. Bu günleri İran opozisyonu özü bilirsiniz, gelir sunur da modeller sunur. Adam gelir elə qalib da elə modeli sunur ki, öz şahlığını belə demokratik bir halda istir, təzədən qalib elətdirə millətə. Biz ömür boyu bağırırıq demokrasi, biz ömür boyu bağırırıq bağımsızlıq, cumhuriyyət. Bir tövlü ki, Azərbaycanın bir tövlü, amma buna bir model olaraq bundan sonra mən istəyim millətimizdən, öndə gedənlərimizdən və öyrəncilərimizdən bunun üstünə daha artıq araşdırmaları da daha artıq bilgilənməlidir və bu modelin hazırlanıb bir tez kimi milletimize sunulmalıdır. Çok sağ olun, çok var olun. Teşekkürlerimi bildirin. Teşekkür ederim. Cavad Bey, ben sizden çok sağ olun. Alım qolda almayayım ama hatmen vaxtınız olanda biz varoq söhbət eləyəcəyik. Bu barədə bu dünənki gün münasibəti ilə bu 45 dəqiqə də mütləq zaman az suallar bəzən bir sual oluyor ki, ona 45 dəqiqə zaman lazımdır ki, fəqət o mövzunun üstündə söhbət edək. Amma nə yaxşıdır ki, siz bünlər bizə qoşuldunuz və Sayın Əhməd bəylə də verilişimizi söhbətlərindən yekunlaşdırırıq bu bölümdə. Çox sağ olun. Məhbub bəy, Cavad bəy, siz oradan bilirsiniz, özünüz kəsib ayrıla bilirsiniz, söndürə bilirsiniz kamerayı. Sağ olun. Hər halda Məhbub bəy, mən Cavad bəyin sözünün devamında deyə bilərəm ki, əvvəla doğrudan da Azərbaycan öğrenci hərəkatı öndə gedən bir qüvvə kimi elə sözdə yox, biz pafos və ya retorik IQ-yu salmaqla yox, danışmırıq, inanırıq. Mən inanıram dediyimə ki, Azərbaycan öğrenciləri həqiqətən Azərbaycan hərəkatının tam ortasında və önündə gedirlər. Təbii ki, bizim öndərlərimiz, böyüklərimiz vardır. Elə bizim
lisanilerimiz, Əli Rıza Fərşimiz, Səid Mətin Prumumuz var, Siyamək Mirzayimiz vardı ki, Əkbər Əskərzadəmiz var, bizim Lətif Həsəni, Əkbər Azadlarımız, bir çox, nə qədər yürüş mehrəli bəylilərimiz içərdə olan zəhmət çəkib heç bir zaman boyun əymədən fərd olaraq millətin qabağına düşüb iş görənlərimiz var, eyni zamanda öğrencilerimiz var. Bunlar hamısı bizim öndə gedənlərimizdir. Əlbəttə, Əhməd bəy, bu saydığınız adların 99%-u da deyə bilirəm öğrenci olublar. Belə general hamısı öğrenci olubdu, niyə olmayıb? Hamısı, yəni demək istəyirəm ki, yəni bizim qrup olaraq öğrencimiz var Güneydə, fərd olaraq rəhbərlərimiz var. Yəni bu bunların hamısını biz qədrin bilirik. Eyni zamanda təcrübə göstəribdi ki, biz bilirsiniz, indi mən xaricdə oturmuşam, siz bir zaman içərdə idiniz, indi xaricdəsiniz. Mən də bir zaman içərdə idim, indi xaricdəyəm. Bir çoxlarımız bir zaman içərdə öğrenci idilər. Bu, biz iki gün əvvəl elan oldu, Güney Azərbaycan Milli Dövlətçilik Şurası quruldu və bu Milli Dövlətçilik Şurasının əsas üzvlərinin əksəriyyəti Zehdabinin şagirdləri olublar, öğrenci olublar bir zaman. Yəni Çəngiz Göytürkdən tutdu gəlin aşağı hamısı, yəni və ya orada iştirak edənlər. Yəni bizim, biz əlbəttə ki, öğrenci hərəkatı, əgər biz xaricdə oturub deyə bilmərik ki, öğrenci hərəkatı amandı, darıxaraq birdən səhv edirlər, yox, elə deyil. Öğrenci, Azərbaycan öğrenci hərəkatı səhvin önündə gidən o sizdizat ön cəbhədə, xətti müqəddəm, ön cəbhədə gedən qüvvədir ki, birinci dəfə Azərbaycan hərəkatını İmumi İran Fars hərəkatından ayırdı özür. Yəni, belə bir təcrübəli hərəkatdan nigarançılıq yoxdur. İndiyəcən də ümdə bir problem olmayıb ki, deyək ki, bəlkə birdən dəyişərlər, geri dönənlər xeyir. Əksinə, öğrenci hərəkatı elə haray haray mən Türkəm şuarındalar çıxardıqlar, azadlıq, ədalət, milli hökumət şuarındalar çıxardıqlar, bağışlayan Azərbaycan var olsun istənilən, tor olsun şuarındalar çıxardıqlar. Azərbaycan, Bakı, Təbriz, Ankara, biz hara Farslar, hara şuarıdır Azərbaycan öğrenci hərəkatının şuarıdır. Yəni çoxları iddia eləyə bilər ki, nə bilim, bunu mən doğdum, onu mən yarattım. Bunlar hamısı boş-boş sözlərdir. Azərbaycan hərəkatında əgər başlanğıcda pərdə baxsaq, Zehdabını görürük, doktor heyəti görürük, qrupa baxsaq, öğrenci hərəkatını görürük. Bunlar, bu həqiqətdir. İndi mən gəlib xaricə oturub deyə bilərəm ki, 2-ci Dünya Savaşından sonra elə mən milliyyətçiydim. Bunlar boş-boş sözlərdir. Təcrübə nə deyir? Bilirsiniz. Onun üçün də nigarançılıq yoxdur Azərbaycan öğrenci hərəkatında. Eyni zamanda, bilirsiniz, Cavad bəy çox yaxşı bir məsəliyyət olundu. Biz də hərəkət olaraq Azərbaycan hərəkatının modeli olmaq. Özümüzə aid modelimiz olmaq. Necə ki deyir, Cavad bəy dedi, adam açıq aydın monarkist, bağışlayın, səltənət tələb, ingiliscəsi olur monarkist, səltənət tələb, diktatordur, amma yumuşaq danışır. Sərçəni gözümüzün qabağında rəngi bizdən alır, deyir, rəngi verin, mən sərçəni rəhliyəcəm, sizə bülbül salacaq. Rəngi də bizdən alır, utanmadan bizə istəyir deyə ki, bu demokratik bir adamdır. Bir adam ki səltənət istəyir və ya keçmiş diktatorun oğludur, nəvəsidir. Bugünkü İranda hakim olan sistemin baniləridir bunlar. Heç bir keçmişindən zərrəcə tənqid eləməyibdir. Necə bu demokrasidən danışırlar? Amma danışır. Və vəlon ki bəzilərini hətta allada bilir. Biz iki, keçmişimiz parlaq. Yəni, fərd olaraq demirəm, hərəkət olaraq, millət olaraq. Özümüzün modelimiz olmalı. Və bunun üçün də mən sevinirəm ki, Güney Azərbaycan Milli Dövlətçilik Şurası yaranır, yaranıb və onun o 8 prinsipinə baxsanız. 8 dənə prinsip var orada, onu hər kəs 5 dəqiqədə oxuya bilər. Çox sadədir, azdır, yığcamdır. Amma eyni zamanda çox geniş əhatəli bir alan, bir meydanı alıb o balaca çətrinin altında bir dünyanı tutub. 8 maddədən ibarət
prinsip yazın. Bütün beşeriyete ait, insanlığa ait, Azerbaycanlıya ait, Azerbaycançılığa ve zulm altında yaşayan Azerbaycanlıların hakkını geri almak için bütün o prinsipler bütün bu meseleleri ahat edilir. 8 tane prinsip. Bu bir güzel modeldi. Bizim geçmişten de modelimiz var. 1918. Azerbaycan Cumhuriyeti parlaman sistemi bizim için güzel modeldi. 1945. ildeki Azerbaycan Demokrat Firqəsinin yarattığı milli hükümet bizim için modeldi. Nisbi halda biz danışırız. Hamısının baştan ayağa yüreğimizde yeri vardır. Eyni zamanda küçük çatışmamazlıklar da olubdur. Bu her devlette var. En modern demokraside de var. Yani dünyanın en büyük demokratik ülkelerinden biri Amerika'dysa görün herden kim başa gelir? Başta oturan kim olur? Qabağda gedən o boynuzun qırılıya benziyor. Yani o da olur. Demokrasinin bu tarafı da var. Ancak bizim eyni zamanda 1945-46 ildən sonra yeni indi model de olmasa milli üsyanımız həmin Xümeyni hakimiyyətə gəlir gəlməz Xalq-ı Müsəlman veya Təbriz hərəkatı başladı ki biz yani onlar açıq aydın bizim milletimiz mən o zaman İrandaydım, Güneydaydım və Xalq-ı Müsəlman hərəkatında mən də iştirak eləmişəm, Ərdəbildə də iştirak eləmişəm, Meşkində də iştirak eləmişəm, Təbrizdəyim. Bilirsiniz. Və biz tayfalıqla orada iştirak eləmişik. Hətta ona deyə bilərəm. İndi bəziləri Xalq-ı Müsəlman hərəkatında Xalq-ı Müsəlmanı vururdular. İndi gəlib Xalq-ı Müsəlmandan danışırlar. O, yəni bu ayrı bir məsələ. Biz onlara danışacağıq sonra əlbəttə. Ancaq o üsyanda biz milli hüquqlarımızı istəyirdik və ən mühümü bütün İranda biz vilayət fəqih qəbul eləmirdik. Bu da bir üsyan idi. Bu da bir yaxşı biz gələcək üçün yaxşı model yaratmaq üçün bir zirbina yaratmaqdı ortaya. Çok bəli, gözəl söhbətlərinizin arasında mən vaxtımızı da nəzərə alaq, buyurun edəməliyik. Bəli, təşəkkür edirəm. Onun üçün də, bəli, bizim indi Milli Dövlətçilik Şurası indi bizim üçün yaxşı bir model qoyur ortaya. Biz Azərbaycançılıq modelini təyin edirik gözümüzə, millət olaraq, hərəkət olaraq, fərd olaraq, televizyon olaraq, təşkilatlar olaraq. Azərbaycançılıq modeli ki, milli dövlətçilikdən, yəni Azərbaycan özünün dövləti olmalı, vətən anlayışı, Azərbaycan anlayışı və milli kimliyimiz, bizim dilimiz, kültürümüz, tariximiz, türk olduğumuz hamısı orada yazır. Biz bu model, bunu özümüzə gözəl nümunə götürüb, bunun üstündə, bu model üstündə gələcəyə dövlətçilik baxışımızı elan edirik. Bu təşkilata girənlər və ya ona inananlar və ya Azərbaycan hərəkatının əksəriyyəti belə. Bunun üçün də artıq siz demişkən, biz dediyiniz ki, biz vaxtı da bundan artıq öldürməyək. Verilişimizin ikinci qismətində indi bu Azərbaycançılıq modelinin qarşısında indi İrançılıq modeli də vardı. İrançılıq modelindəki yaşayan, indi İranda yaşayan bu İrançılıq modelidir. İrançılığın din modelidir. Orada yaşayan millətimizin iqtisadi fəlakətindən danışacaq ki, görək Şimali Azərbaycanda 30 il zülmün altında işğalın altında qalan torpaqların azad olunmaması nə qədər ağır bir yük idi cəmiyyətin demək 7-də 1-i ki, təqribən 15%-i olur. Cəmiyyətin 15%-i qaçqın məmləkətin pulu yox, sifrin altından başlayır. Belə bir model götürdülər ki, indi görək Şimali Azərbaycan hardadır? İddiası olan 2000, 3000, 10000, bəzən 100000 il tarixi olan dünyanın ən çox nəftinə, qazına sahib olan məmləkətin İranın o böyüklükdə dəbdəbəsi ilə, haiküyü ilə indi görək İranın vəziyyəti nədir? Görək hansı model müvəffəq olub bura qədər? Onu biz ikinci verilişimizin ikinci qismətində danışacağıq. Təşəkkür edirəm Əhməd bəy. Bir qısa aralıq aradan sonra verilişimizin ikinci hissəsində Mehdi bəy Nəyimi bizimlə olacaqlar. Söhbətimiz davam edəcək. Buyurun.